Uşaqlar, tıklamağımız odur. Vicdanımızı yiyin uşaqlar. Çox vicdanlı uşaqlarsınız. Amma məndən sonra. Ləman. Nə yazıb əbri bombalar? Ləmanla qaşıqızı eynidir. Baxın. Oxşuyur ha. Oxşuyur anamancan. Gözlərimiz deyil. Qızıl qələlə. Balqa biz oxşuyuruq. Anamancan düz deyirlər ha. Ay bülə. Evdəkilərdən soruşaq. Belə dur. Bu tərəf babşı oxşuyur. Ləman, doğrudan ha. Qaşımız gözümüz oxşuyur. Xasiyyət babşı. Uşuluğu kimsə alıb tapmaq lazımdır. Xasiyyətlər babşı. Sən də boşanmışsan mən də. Taliyyimiz deyinidir. Ay, dədəm, mənim anamın canı, mənim belim qırılıb. Bu payız ayında aliment vermək var ha. Elə bir cəbhədə silahsız qalmışsam. Vaxtında ki, cəzalı oynamamızı oynayıb, hasant verdi ha, alimenti. Başım gedib anamın canı. Deyirəm ki, payız ayında aliment vermək anamın canı elə bir cəbhədə silahsız qalmaq kimi eyni şeydir. Ay, birdən öyrənsək ki, bacı qardaşıq neyiniyərsən? Ay, da alimentimə kömək eləyərsən onda. Bu sənin qardaş sifəti. Mən sevinərəm qardaşım oldu, mənə dayaq gəlir, bu məndən pul istəyir. Bu evi yeri su. Olar, mənə... Heç bir qardaşdansa olmasa yaxşıdır. İndi oxşatmaq istəyirsə, heç oxşatmayacaq.